Onda qeyd edirsiniz ki, hazırda Ermənistan tərəfdən verilən açıqlamalar olsun, çıxışlar olsun, onların hədəfi tam başqadır. Əslində Azərbaycan Ermənistanla bağlı məsələni həll etmək deyil. Paşinyandan da bugün bir açıqlama gəlib. Sizin fikrinizi alacağım bundan bağlı. İstərdim onu bir qədər oxuyum. Uzun illərdəki müəyyən qüvvələr Dağlıq Qarabağ məsələsindən bir məqsədlə Ermənistan dövlətçiliyinin baş tutmasının qarşısını almaq üçün istifadə ediblər. Əslində 1996-cı il Lissabon samitindən sonra Dağlıq Qarabağ məsələsi mövcud olmayıb. Sadəcə həmin əraziyə, yəni Ermənistanda bu reallıq qəbul olunmayıb. Çünki Lissabon samitinin yekunu olaraq sədr tərəfindən bəyanat qəbul olunub ki, həmin bəyanat əsasən Dağlıq Qarabağ Azərbaycanın daxilində həll olunmalıdır. Bunu Paşinyan bugün açıqlama verib və o vaxtdan bu vaxta kimi Dağlıq Qarabağ məsələsinin saxlanılmasında güya daxildəki dairələr maraq göstəriblər. Çünki münaqişə qalsın, regionda qalsın deyə. Yaxşı, Paşinyanın bu açıqlaması nəyə hesablanıb, nəyi diktə etməyə çalışır başnazir? Ya, bu da həmən o başayaq açıqlamaların növbəti bir seriyasıdır. Bilirsiniz, belə mən ümumiyyətlə bu dövlətli dövlət hesab etmirəm. Bugün Ermənistanda o qədər qarışıq bir vəziyyətdir ki, hər əsi bir fikir söyləyir və hər əsi bir açıqlama verir. Paşinyan bir açıqlama verir, digəri Simonyan bir açıqlama verir və bəzən də bu açıqlamalar heç biri bir-biri ilə düz gəlmir. Yəni, bu Qarabağ məsələsindən, Qarabağ kartından hər zaman istifadə edən Ermənistanın daxilindəki qüvvələr olub. Ümumiyyətlə, hər zaman Ermənistanda hakimiyyətə gəlmək üçün və ya hakimiyyəti qorumaq üçün Qarabağ kartından istifadəyə cəhdlər edilir. Paşinyan bunu etiraf etməyi də maraqlıdır. Yəni, etiraf etmək, çünki Paşinyan etiraf edir. Paşinyan uzun müddətdir, deyir ki, artıq bitibdir, falandır. Amma digər tərəfdən də mən onların bütün görüşlərini izləyirəm. Bütün o tədbirlərini izləyirəm. Davamlı Azərbaycan əleyhinə ittihamlar səsləndirilir. Qarabağ bitdi, amma digər tərəfdən deyir ki, Azərbaycan Ermənistan ərazisini Qərbi Azərbaycan ərazisi kimi qələmə verir. Biz onlara başqa şey deyirik. Biz onlara deyirik, oradan deportasiya etdiyiniz insanlar ora qayıtmalı. Oysa Qərbdə başqa bir şeydir. Və ya digər biz məsələlərə də diqqətlə baxanda, yəni bugün bu Ermənistanın siyasətində bu tendensiya özünü açıq şəkildə göstərir. Əlbəttə ki, yəni bizim üçün bu məsələ çoxdan bitib. Nəinki 96, yəni 91-ci ildə əslində o vaxt bu Bişkekdə, o dövrdə müzakirə olunan məsələlərdə bu məsələ artıq əlini tapmışdı. Sadəcə Ermənistan daxilində bu prosesləri özləri biraz da qızışdırdılar və bu problemi ən belə pik nöqtəsinə də gətirən Paşinyan oldu ki, getdi Şuşada dedi, Qarabağ Ermənistandır. Axşı, indi aydındır, bu mərhələni biz keçmişik, müsbət açıqlamadır. Amma burada məsələ nədir ki, yekun sülh müqaviləsini biz imzalamalıyıq. Baxın, 10 noyabr razılaşmasının neçə bəndi yerinə yetirilib? Yerinə yetirmədilər, axırı məcbur olduq o silahlı qoşunları oradan çıxardıq. Amma Zəngəzur dəhlizi məsələsi qalır 10 noyabr razılaşmasında. Bu həllini tapmalıdır. Və bunu Ermənistan ya özü etməlidir, ya etməyəcəksə, biz məcburuq ki, o razılaşmanın da bəndin yenə biz yenidən yerinə yetirək. Və burada o mənada, yəni Qarabağla bağlı məsələ, hələ ki, yəni Ermənistanın daxilində bu proseslər uzun illər gedəcək. Mən bu məsələ ilə bağlı baxışım fərqlidir. Yəni, yenə də siz onu istisna etməyin ki, növbəti mərhələdə Ermənistanda Qarabağ kartı vasitəsilə yenə hakimiyyət dəyişikliyinə cəhdlər olacaq. Bu ilər əbəd gedəcək. Amma hazırda isə, yəni bugün Paşinyanın belə açıqlamaları vermələri bayaq dediyim məsələdir ki, yenə də qərbə mesajdır ki, biz belə yanaşırıq, biz belə baxırıq. Yaxşı, elədirsə, sən də, sənin komandanda, xaricə gedəndə, Amerikada görüşlərdə və digər tədbirlərdə nə üçün Azərbaycanı bu qədər ittiham edirsiniz? Azərbaycana qarşı davamlı addımlar atırsınız? Bu silahları nə üçün alırsınız? Hərbi texnika, əməkdaşlıq nə üçündür? Sizin məqsədiniz nədir? Siz nəyə hazırlaşırsınız? Bunlar açıq suallardır. Amma yenə də bütün hallarda, yəni Ermənistan tərəfindən verilən müsbət açıqlamalar bizim tərəfdən də diqqətlə izlənilir. Amma qeyd etdiyim kimi, bunun arxasında əməl durmalıdır. Əməl durmadıqca biz artıq 3 ildir bu sözlərə, bu vədlərə şahidik, amma nəticə yoxdur. Biz inanmaq istəyirik ki, nəticə olsun.